İyulun 6-sında saat 17:50 radələrində Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri tərəfindən Azərbaycan ordusunun Ağdam rayonunun Əlyağalı kəndi istiqamətində yerləşən bölmələrə atəşə tutulub. Müdafiə Nazirliyindən Pravda AZ-a verilən məlumata görə atəş nəticəsində yol təkmilləşdirmə işlərinə cəlb olunan hərbi qulluqçumuz Baş Gizir Dadaşov Sakit Əhliman oğlu yaralanıb. Yaralıya ilkin tibbi yardım göstərilib və o hərbi hospitala təxliyə olunub. Baş vermiş insidentin araşdırılması üçün Rusiya sülh məramlı qüvvələrinin komandalığına və Türkiyə-Rusiya birgə monitoring mərkəzinə məlumat verilib.